Salam kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə çox ləzzətli, dadlı, hər kəsin hazırlaya biləcəyi sırtdağ reseptini paylaşacağım. Əvvəlcədən qeyd edim ki, istifadə edəcəyiniz ərzaqları ailə üzvünüzün sayına görə artırıb azalda bilərsiniz. Mən 4 nəfərlik yemək hazırlayacağım. Bunun üçün 1 kilogram uzunsov badımcanların qabığını zolaqlı formada soyuram. Qabığını soyduğum badımcanları 4-5 hissəyə bölürəm. Böldüyünüz hissə nə çox qalın, nə də çox incə olmamalıdır. Təxminən yarım santimetr qalınlığında olsa kifayətdir. Badımcanların acı suyunun çıxmağı üçün iki barmağımı duza batırıb hər iki tərəfinə sürtürəm. Duzladığım badımcanları təxminən yarım saat 45 dəqiqə ərzində digər ərzaqları hazırlayana qədər kənarda gözlədirəm. 5-6 diş sarımsağı orta boy doğrayıram. Sarımsaq çox xoşlamırsınızsa miqdarını azalda bilərsiniz. Qızdırdığım tavaya təxminən 50 qram kərə yağı əlavə edib əridirəm. Yağ yaxşı qızandan sonra üzərinə sarımsaqları əlavə edirəm. Sarımsaqlar çox az dağ olub rəngini dəyişəndə ocaqdan götürürəm, kənarda gözlədirəm. 3 ədəd orta boy pomidorun qabığını soymadan, təxminən 1 cm qalınlığında olmaqla 3-4 hissəyə bölürəm. 3 ədəd orta boy biberin tumunu təmizləyib 4 hissəyə bölürəm. Bu müddət ərzində badımcanlar artıq duzunu özünə çəkib və gördüyünüz kimi acı suyunun yarısını buraxıb. Badımcanları əzmədən, əsasən baş barmaqlarımla bastıraraq içində qalan artıq acı suyunu da çıxarıram. Gördüyünüz kimi sıxdığım badımcanlar yumuşalır və elastik forma alır. Qızmış tavaya təxminən 2-3 xörək qaşığı duru yağ əlavə edirəm. Sıxdığım badımcanları orta odda, tamamilə qızmış yağda hər iki tərəfini qızardıram. Qızarmış badımcanları boşqaba düzürəm. Tavanın yağını heç dəyişmədən, soyutmadan qızmış tavaya biberləri də əlavə edib onun da hər iki tərəfini qızardıram. Biber və pomidoru qızardan zaman ehtiyatlı olmaq lazımdır ki, qaynar yağ üzərinizə sıçramasın. Son olaraq eyni yağda pomidorların da hər iki tərəfini qızardıram. Pomidor və biberlər tez qızardığı üçün nəzarətdə saxlamağınız məsləhətdir. Pomidoru çox qızartmağa ehtiyac yoxdur, təxminən 4-5 dəqiqə ərzində ocaqdan götürə bilərsiniz. Orta ölçülü bir tavaya əvvəlcə qızartdığım badımcanların yarısını tavanın dibi tamamilə örtülənə qədər düzürəm. Üzərinə biberlərin hamısını düzürəm. Pomidorlardan bir neçəsini biberin üzərinə yerləşdirirəm. Təkrar pomidorların üzərinə qalan badımcanları da düzürəm. Son olaraq pomidorları badımcanın üstünə qoyub artıq qalan suyunu da yeməyə tökürəm. Əvvəlcədən dağ edib kənara qoyduğum sarımsağı yağı ilə birlikdə yeməyin ən üst hissəsinə tökürəm. Qaşıqla hər tərəfinə yaymağa çalışıram. Üzərinə zövqə görə bir çay qaşığı duz və qara istiot əlavə edirəm. Badımcana da duz vurduğum üçün yaxşı olar ki, yemək bişərkən dadına baxıb lazım olsa əlavə duz tökə bilərsiniz. Son olaraq üzərinə yarım armud stəkanı, yəni təxminən 50 qram su töküb, qapağını çip örtü, vam odda 25-30 dəqiqə ərzində bişirirəm. Suyu çəkilib yağa düşəndən sonra artıq yeməyimiz hazırdır. Çox dadlı, ləzzətli, ərzaqların dadı tamamilə bir-birinə keçib, bu yeməyi mütləq hazırlamağınızı tövsiyə edirəm. Bəyənəcəyinizdən əminim. Videonu bəyəndiyisəniz, bəyən tuşuna basmağı, kanala dəstək üçün abunə olmağı unutmayın. Fikirləriniz və suallarınızı rəylər bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.